Hala da qədər, yəni yox bədə. Ha, avara, ay bədə. Ha, gələ homsəti bu, gələ bu görüşmüş bu bit. Bandaş gələcə qızıq qızıq. Bu da məktəbli şagird. Tıxdan bit daşan. Das bu poligondan nə zaman alırsan? Pul bu tavrara başlığı bu. Nədir isə bu həmişə pul bu. Həmişə. Başlaşı başlığı bu. Kimi imkan dəb kimi bəhəcə. Çörə lazım az yaşamış bəm. Tıxı qapışdır. Tıxdan ağlın sa kaçal korabiş bu şampuni pul nə daş. Və dağlıq nə başdı? Amel dişan idi. Nə? 72 işdəyəm ya. Çiçə, çəs xanəsə. Çiçə. Rəbi şeylə qaçmam. Da, təyik ara şeylə şeylə rəhmətli ki, ziyarət kardı da. Ha, bir şey dedim, ha? Çubu pa zum edim, ha? Şeydə mecu çay qabisə təmiz kardam. Ha, jağu pa qabisə də boşdu qabisə boşu. Heç o şeydən təmiz kardam, çay alafı çay lazım. Be paçka sigaret kəsə, bacı qabisə, ha? Da, işte panna və məramni qədər maç dərə cəmadi qalışı dəzilə be. Çam edir zaşanısə, ha? Amma la kardaş, ha, atı boşu la kardaş, ya çiki zamaz, ha? Çiki, çiki. Ha, çımı diyədə hürmətimizə ya, hürmətimizə çımı diyədə ya. Ha, ha, düşmüşmü? Çımı hürmət... Ama işte hürmət ya, ama ya. Ha, qədəlis ya, ya çəkən hürmətini, ama onda dəf kimi yəni. Diyalı qar da yəma. Ha, hamus ya, hamusiyyətə də həmişə mərd bu bir. Bindəş hamusiyyə gələ kokardayı başı kumak qə bəy. Gələ nuxaşın cizi pul bədə bəy. Kumak qarı lazım bəy, bəyəni dost bu qədə bəy ya. Əmə zəmin yayı qatda, imitlə zəmin bayan doydu, ha, çürmə, çürmə babamın zəmini, çürmə babamın zəmini. Hayda o qatda, işte hamısı yapay ayı kalibdə, bir kere kumak araş be. Xədəb qatda, az rüca da mi başlığı bunu, haşı yedin, rüca mı? Rüca oraxa, sən çür rüca. Az işte qazı qatda, çürcə dürəş dürdək, ya. Da, vası, vası, da, qazı da. Haşı yedən nə qoydu, nə başlığı bu? Bağım yaka, baş işte qoy bəka, gələ qayatın nüqaytın, sadə qatda, başı. Tam çe Bilal Zani. Çubak, çubak, kak dela, kak dela. Здравствуйте, çubak. Tam kolaşı baba. Da çiş be, tam on be şabi çi ramiş. Ya prosto da, prosto rasistki pare. Baba kolaşı kapaz. Kolaşı baba. Ha yaxşı baba, yaş başladı, yaş. Bana, bana söhbət qaç. Çiş yesə, çiş ni baba. Baba vəziyyət çıxır baba, çiş qaraşə. Tə qapajanə, tə umarım ki çıxır baba. İşte vəziyyət çıxır. Baba sema çaş damana, bilmə. Ya baba prosto, prosto dos kredit, dəşdə royr baba. Ha, xodu xaşı baba. Baba. Çiş. Я живу в Москве. Да, толоши вот им бабо. А, я просто у меня, да, объект, да, там есть фруктовой объект. Да, мне толоши бабо. Москва, да, хаю помдра в этом. Да, вот хаю в этом они. Чем он мне объект не знаю. Ha, çiş peçəyə, çörəyə. Şükür bəxədə, şükür bəxədə. Çön də bir ürsəti, o çön də bir. Çiş üçün də bir, çiş bəxədə. Apalov qaçıca, bəyəqli uçun imə bu. Ha, zor babu, apalov qaçı nişəni. Ha, babu. İşte vədə çıxıya. Salamatiyə, şükür babu. Ki ya, avara ki. Salam beləki. Aleyküm salam. Qasım babu, salam beləki. Aleyküm salam. Təbəli zor bəxədə, az bəşbəxə bu başı, bəbə pül bədəm, bu diləç, bu zor şey dəst üzəlib. Yəni ağsaqqal iş işdə var da, yəni bəti hörmət eləsə, yəni böyle oğlum işdə var da. Bəkə bəbi batdı da nə şey başı. Nə, va vəzə çətin ek, pul çıxın o meda. Da az pulu bir məsləhətçi sadə. Sə səpəş pul bulmaslar. Marka da. Da faya. Da bu çaya pul bir avans yemək, bas yəni. Da baba Əlifşət baxdı, nə bu işkəsi dəst südənim ki, bura balaj jelli ki bas. Başı, bəs adaşım. So, aşı səfi ucə bu be. Yəni bu bu. Matar, xasın bam batar. A kto on ti turak что ли? Я не понимаю. Там чичу там. Да бу сяти кума. Кто ты? Там он адек. Эй, чувак, кто ты? Ha, ideal normal. Bu bilal üzəni. Ha, bəli, bilal üzə. Ajov çıxdı ki. Abi ürsətdi o, mal ürsətdi. Kim kimşəsi? Ha. Uy, mahlı. Tamam, bu gücüdü. Qaçsan balam dedim. Boşun içə çaşır deyəkdə bu dözim onda. Trafik düşdü da. İmatı şey, ya səbətə gürsə. Ti duraq şdur, ti ya ti pani mayı o. Ты хочешь, где кушарда вообще ты? Кушарда вообще. Москва, да, там. Москва, да, и мне. Что ты? Дурак что? Кой мать. Иди, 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 иди. Чего касс, не бил озер, кой мать. Бека. Бека, башта боли. Блин, не лапки бога. Пусть бега, раз, чтобы не сажал. Ладно, да, пусть. Эй, пули бога, раз я дом магали, але баба речи. Пули башта бога. Пули? Да. Москва, да, ли? Ха. Па, гуарда шашка, Москва. Э, чего кабу, корда, ты осокорж, бату, ормат, бесе. Чего, лагали? Не, ура.